Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Xırdalanda çox yaxşı ərazidə, hündür ərazidə belə bir 3 otaqlı həyət evi çəkib göstərirəm. Evimizin 4-5 daş kürsü üzərində inşa olunub, qoşa daş, tam təmirli hər bir şəraiti var. Qaz, su, işıq sayğacları hamısı təmin olunur. Evimizdə təmir tikinti işləri yenicə başa çatıb, ona görə biraz səliqəsizlik var. Baxın, girən kimi sağda belə mətbəximizdir. Gördüyünüz yenə materiallar tikinti təmir işlərindən qalıb mətbəximizdir. Burada bir yataq otağımızdır. Əziz izləyicilər, baxın belə bir yataq otağımız. Pəncərələrin qarşısı tam olaraq açıqdır. Üzbəüz ikinci yataq otağıdır. Bu isə üçüncü otağımız zal. 7 metrənin 3 metriyə böyükdə. Evimizin qiyməti 50 min manatdır. Real alıcı ilə razılaşmaq olar. Buyurub telefon nömrəmizdən əlaqə saxlaya bilərsiniz.